Hər kəs salam. Yenidən Data Proqramlaşma Dillər dərsinə hər birinizi xoş gördük və bu dərsimizdə yenə də Control Flow Statements-lara davam edirik və ikinci Control Flow Statements-imiz olan Switch Case-ləri bugün görəcəyik və nə üçün bunu istifadə edə bilərik, hansı halda istifadə edə bilərik, onu görmüş olacaq. Ümumiyyətlə, Switch Case-lər If else kimi işləmir əslində bunlar. If else-də biz istədiyimiz şəkildə şərtlər yaza bilirik, amma switch case-lər biraz limitlidirlər. Yəni, konkret qiymətlərdə ancaq bərabərlik hallarını yoxlaya bilirlər. Yəni, bu nə deməkdir? Məsələn, mənim bir dənə dəyişənim var. Var A bərabərdir 5-di qiyməti. Mən bunu switch-i necə bununla istifadə edə bilərəm? Əvvəlcə yazırıq switch və bunun içərisinə, daha sonra bəzəli metod açırıq və bunun içərisinə nəyi switch eləmək istədiyimizi yazırıq. Mən A-nın qiymətini switch eləmək istəyirəm. Yəni, A-nın qiymətinə uyğun olaraq mən şərt yazmaq istəyirəm. Daha sonra isə biz case-lər yazmalıyıq mütləq. Case yazırıq, məsələn, case və bizim dəyişənimizin tipi nədirsə, case-lərimiz də ona uyğun olmalıdır, yada saxlayaq bunu. Məsələn, məndə case nədir? Int-dir, ona görə bu da int olmalıdır. Int qiymətlər olmalıdır. Məsələn, 1 olsun əvvəl. 1 olanda, tutaq ki, burada tutaq print eləsin 1, tutaq ki. Case 2 olanda print eləsin. İndi mən burada sadə şərtləri yazıram. Case 3 olanda çap eləsin 3. Case 4 olanda çap eləsin 4. Case 5 olanda çap eləsin 5. Və burada da if else-dəki kimi bir dənə struktur var. Əgər case-imiz bizdə heç biri deyilsə, necə ki, else-lə işləyirdi, burada da elə bir şey var, bu da default-dur. Default o zaman işləyir ki, case-lərin heç biri doğru deyil. Default isə print eləsin, other number desin. Toxal azı bunu mən işlədə bilmirəm. Səbəb nədir? Səbəb isə budur ki, biz case-lərdə break qoymalıyıq. Bu break mütləqdir. Yəni, bu nə üçündür? Bizim alazda yazımı struktur burada bütün case-ləri işlədəcək. Nəyə görə? Məsələn, A, məsələn, tutaq ki, bizdə 1 olsa, bu başlayacaq case 1-i işlədəcək, keçəcək digərlərini işlədəcək. Çünki bunları dayandıran heç bir şey yoxdur. Bu dayandıran şey isə bizdə break-dir. Və hər bir case-dən sonra, bitəndən sonra mütləq break qoymalıyıq. Bu, Dart dilində artıq bir əmr kimidir. Yəni, bəzi dillərdə bunu əvəzləndirmir. Amma Dart dili bunu mütləq istəyir ki, qoyulsun. Hal-hazırda artıq mən işlədə bilirəm bunu və görək nə çap olacaq? 4 çap oldu. Nəyə görə? Mən A dəyişənini saldım switch içərisində və dedim, case əgər 1-dirsə, yəni A 1-ə bərabərdirsə, bunu elə və dayan. A 2-ə bərabərdirsə, bunu elə, dayan. Bunu da yoxladı, gördü, bu da deyil. 3-ə bərabərdirsə, bunu elə, 4-ə bərabərdirsə, bunu elə, gördü ki, 4-ə bərabərdir, bunu elədi və dayandı. Artıq digərlərinə keçmədi. Məsələn, A 6 olsaydı, bu case-lərin hamısını yoxlayacaqdı. Görəcəkdi ki, heç biri düz deyil, ona görə default işlədəcəkdi. Other number çap olundu. Və bir də bunu qeyd edeyim ki, yəni biz ancaq bir sətirli bir şeylər yazmalı deyilik. Yəni, şərt o da heç ancaq bir sətirli bir ifadə yazmalıyıq. Burada çox sətirli ola bilər. Məsələn, print 1 olanda bir dəfə çap eləsin. Bax ki, 2 olanda bir dəfə çap eləsin. Bax ki, məsələn də indi özünə uyğun eləyək. 3 olanda 3 dəfə çap eləsin. 4 alanda 4 dəfə çap eləsin, tutaq ki, yəni mən sırf məsələni göstərmək üçün edirəm bunu. 5 alanda isə 5 dəfə çap eləsin. 1, 2, 3, 4, 5. Aha, məsələn, indi mən bura 3 yazsam, gəlib burada 3 dəfə print işi yerinə yetiriləcək. Görünən kimi, 3 dəfə print işi yerinə yetirildi. Və switch case çox sadədir əslində, bunun haqqında danışmağa dəhşət şey yoxdur və bunu deyə bilərəm ki, switch ifadəsi ümumiyyətlə intlərlə işləyə bilir. Stringlərlə işləyə bilir və enamlarla işləyə bilir. Əsasən, yəni bu 3 data tipinə işləyə bilir. Enamlar haqqında əslində bu dərsdə məlumat vermək istəmirəm. Çünki enamlar başqa mövzumuzundur. Enamlar başqa mövzudadır. Yəni, ona görə də istəyərəm ki, enamı çataq daha sonra onun haqqında məlumat verim. Çünki enamı anlamağımız üçün
bizim klass strukturunu bilməyimiz daha yaxşıdır. Yəni klass dərslərinə çatandan sonra enamlara müraciət etməyimiz daha doğru olacaq. Ona görə də bu dəstə, yəni izah edəcəyim bu qədər idi. Yəni switch case sadədir. Sadəcə if else-dən fərqi odur ki, ancaq bərabərlik hallarını müqayisə edə bilir. Yəni məsələn həftənin günlərinə görə müəyyən bir şey də deyə bilərik. Tutaq ki, istifadəçinin basdığı düymələr məsələn 3-4 dənədirsə ona uyğun bir switch case yaza bilərik. Yəni limitli sayda olan bir şeyləri konkretləşdirən zaman bu üsuldan istifadə edə bilərik. Amma if else bizə daha böyük bir əhatəni istifadə etməyə imkan verir. İzlədiyiniz üçün hər birinizə təşəkkürlər. Suallarınız yenə də varsa rəy bölməsində və yaxud da komunitimizdə ünvanlaya bilərsiniz. Hələlik.